Bakı Dövlət Universitetinin Fizika Fakültəsinin Astrofizika Kafedrası bahar fəslinin Azərbaycana daxil olma vaxtını açıqlayıb. Bakı Dövlət Universitetindən verilən məlumata əsasən 2022-ci ildə Azərbaycan ərazisinə baharın gəlişi martın 20-sində Bakı vaxtı ilə saat 19:33-23 radələrində baş verəcək. Bu zaman gecə ilə gündüz bərabərləşəcək, ekliptika üzrə hərəkət edərək ekvatoru kəsəcək və cənub yarımkürəsindən şimal yarımkürəsinə keçəcək. Həmin andan şimal yarımkürəsində astronomik yaz fəsli, cənub yarımkürəsində isə payız fəsli başlayacaq. Yaz fəslinin uzunluğu 92 gün, 17 saat 40 dəqiqə olacaq.